gec yatanda belə olur. Tez yataydınız, duraydınız. Sen de taxt çantalı. Taxta çiğnib. İdiyə çəkdim. Gedin, uğurlar. Haydi. Aha, deyən çayı qoymamışam Ömər. Gözdə termosu qoy. Uşaqları yola saldım qızlar. Mən də dedim qoy işlərimə başlayam. Adam səhər tez oyanıb işlərini görəndə, işlər də öz belə sahmanı ilə gedir də, yəni işləri də tez qutarırsan. Amma gec başlayanda elə bir ki iş də bitmir. Elə oyanan kimi saat 7 idi. Paltarları atdım maşına, rəngliləri, dünən bütün gün bilirsiniz də yağış olub. Hava soyuq, yağış. Paltar zat ata bilmədim maşına. İncinin də paltarları var bugün atılası. Birinci bunları atım. Sonra da onları atarım. Yular. İplərim onsuz da böyükdür də mənim. Birinə də incin paltarlarını sararım. Uşaqlar da məktəbə çatıb. Bir tərəfdə də qoçaqlaşmışam. Kələm turşumu hazırlayıram. Bir dənə qalıb kələmim doğranası. Hər göyərti, çuğundurunu, hər bir şeyini hazırladım. Bir dənə qalıb kələm. Dedim hazır İnci də yatır. Saatlar 8'dir. Uşaqlar da artıq məktəbə çatdılar. Camal Döməri də qoydum sırasına. Bütün şu balaların dərsili uğurlu olsun qızlar. İçində də mənim balalarımın belə paltarlarımı sərim keçim kuxnaya. Hava bugün yaxşıdır. Qızlar baxın. Hər bir şeyim hazırdır. Qoçaq bacınız səhərin gözü açılmamış deyək də turşu tutur. Elə bir ki mənim kələm turşu tutmağım nəsə keçib də, kələm tapa bilmirdim. Saat 9'un yarıdır. Hər bir şeyim hazırdır. Gedib vedirəmi də gətirim. Bunları da doldurum. Burada da İncinin paltarlarını çıxartdım. Bunları da atım maşına. Bunları da yuyulsun sərim. Hava düzdür, yağışlı deyil, küləkli deyil, ancaq belə tutqun kimidir də. Bilmirəm, günəş çıxar, çıxmaz bu günləri. Sonra evə atarım, çöldə havalansın, sonra evə atarım. Bir xeylim uşağım burada paltarları var, əsas uzun qol boydeləri şu batıb da. Qısa qol geyindirmirəm, çünki neçə gündür evdə sərindir. Havalar da soyuduğu üçün evdə sərindir. Belə qızlar, birinci bir stəkan çay içim, geçən səhər uşaqlara çay dəmlədim, çayı qaynatdım. Camal şokolad çörək yedi getdi. Ancaq Ömər həmişəki kimi səhər tezindən yemək yemir. Elə bir yarım stəkan çay içdi. Ancaq onun üçün dünənləri almışdım bir kişilik, onlardan qoydum. Camal da pul götürdü bufetə. Belə bir dənə çay içim, qəşəng. Sonra da kələmi doldurum. Kələmi doldurdum qızlar vedrəyə. Biraz qaldı orada. Bunun isti suyunu tökəcəm. Duzunu, suyunu, skusunu tökəcəm. Axşamacan qalar. Onsuz da kələm, yəni həm isti su tökürəm, həm də kələm qaldıqca, yəni belə azalır da deyim də, çökür suya. Onda axşam da digər qalan kələmləri də üzərindən əlavə edəcəm. Belə gördüm ki, bu çüydü çox yumuşam. Yenidən qoyaram, sərərəm siniyə, quruyar. Çox oldu. İndi bunu qoyum kənara, qalsınlar. Suyu da qaynadım. Töküm üzərinə. Kələmin də suyunu qaynatdım, tökdüm. Elə tökəndən biraz sonra baxdım ki, qızlar, kələm xeylan çöküb aşağıya. Gətirdim qalan kələmləri də tökdüm üzərinə. Biraz duz da əlavə elədim. Quru şüyüd də tökdüm. Kərəvüzüm qalmamışdı. Eyb olmaz, bunu onsuz qarışdıracağım da belə, basacağım. Dadı çıxacaq. Bircə bunun üzərinə gətirib çuğundur alacağım. 2-3 dənə də. Çünki bizə qırmızı sevirlər də, qıpqırmızı istəyirlər kələmi. O çuğundurlar da az idi onsuz da. Gətirib bir xeylam da çuğundur alaram. Üzərinə yenə əlavə edərəm. İndi bu biraz qalsın. Yenə belə basacağım. Suyu yetərli olacaq. Hələ ki qalsın burada. Elə belə. Bir də gətirdim xəmir yoğurdum qızlar. Dönənlər soyulmuş kartoşkalarımdan qalmışdı. Çox olar deyə tavaya hamısını qızartmadım. Dünən gün orta kartof qızardanda suyun içində elə qalmışdı. Dedim heyfdir. Gətirdim onu da doğradım, qoydum pişməyə.
Uşaqlar üçün də biraz xəmir yoğurdum. Nə bilim, bilməm 10 dənə, 15 dənə belə çıxar da acısın qəşəng. Gedim üzərində örtüm bunu qəşəng acısın. Məktəbdən gələnə onlar isti-isti hazırlayaram. Həm dedim günortaya yeməyimiz də yoxdur. Yemək olsun uşaqlara, ketçupla zadla qəşəng yeyərlər. Belə günortanı yola verərik. Axşama da inşallah görək nə hazırlayırıq. Bu arada kızlar kartoşka da pişti. Bayaqdan asmışdım. Bunu əzirəm. İçərisinə qızlar mən soğan qızartması vurmuram. Arada olur, hərdən edirəm, ancaq çox vaxt etmirəm də. Elə əzirəm, içərisinə şit yağ vururam, duzu istiyordur, çox da yaxşı olur. Hətta məsələn çiğ soğan da əlavə edəndə çox gözəl olur. İnanın mənə, heç qızartmasaz belə xırda birazca çiğ soğan da əlavə edəndə çox gözəl dadı tamı olur. Biz evimizdə olanda elə də çox hazırlamışıq. Mamamın iş yoldaşından öyrənmişdik. Çox gözəl olurdu. Yəni hərəsinin öz ayrı-ayrılıqda dadı olur da. Göyərti əlavə edənlər də olur. Biz öz evimizdə olanda məsələn göyərti əlavə etmişik. Ancaq bizə uşaqlar yoldaşım sevmədiyi üçün o şəkildə mən göyərti əlavə etmirəm. Elə sadə duzu istiyordu, yağı. Burada da toyuğu çıxartmışam. Dünənləri doğramışdım və hazır. Çıxartdım. Birinci qaralı plov hazırlamaq istəyirdim. Ancaq baxdım ki, yağımız evdə azdır. Bilirsiniz ki, qaralı plov da hazırlayanda yağ çox lazım olur da, yəni aşqarası üçün. O da yetərli olmayacaq, əlimin altında azdır. Ona görə dedim elə ən yaxşısı, dünən əslində söz vermişdim uşaqlara ki, toyuq qızardacağım, yanına da plov süzəcəm. Ancaq sonra fikrimizi dəyişdik, hava da soyuq olduğu üçün, bilmirəm, nəsə ərişdi elədim. Dedim çıxardım bunu, donu açılsın, duzluyum, istiyotduyum, qoyum. Axşama inşallah uşaqlar üçün plov, yanında da belə toyuq qızardaram. Günortaya da piraşka hazırlayam. İndi buna yaxşı-yaxşı əzim, yağını əlavə edim. Duz əlavə etmişdim pişirəndə. Biraz da duz istiyot əlavə edim. Duz az olarsa əlavə edərəm. Bu da hazır olsun, qoyum kənara. Bu arada saat 10'dur qızlar. Mən xeylam iş görmüşəm. Maşallah mənə. Adam tezdən oyananda doğrudan da işləri çox belə rahatlıqla gedir. Bu arada İnci oyandı, yedirtdim də, oynadı da, bizim kravatda yatdı qaldı İnci. Uşaqların yerlərini yığmışdım, qonaq tamir səliqəyə saldım. Ancaq öz yerimizi elə yığmamışdım da. İndi İnci orada yatıb, bir də heç tərpətmirəm. Çünki işlərim var. Qoy orada yatsın. Üzərini də örtdüm. Xəmirimin də üzərini örtdüm. Xəmirim də acısın, qəşəng. Bunu da kənara qoyum, əzim. Gedəcəm, divanın altıdır, bizim şufanerin altıdır. Oranı istəyirəm özüm silim. Çünki toz-soran ora girmir axı. Oraları özüm silim qəşəng. Sonra toz-soranı qoşum. Evi həm prisoslasın, həm də toz-soranlasın. Bircə bizim otaqla qonaq otağını. Belə bütöv qoymuruq. Toz-soranı da gücə salmaq istəmirik də. Belə 2-2 eləyirik. Onları təmizləsin. Axşamüstü də uşaqların otağı ilə kuxna koridor eləyər. Onsuz da axşamacan hələ ki burada iş görürəm də. Yəni təmizdir. Kuxna koridorum şeydir. Bir dənə koridoru qapının ağzını süpürəcəm. Çünki dünənləri yağışda olduqca bütün qumdur. Oraları süpürərəm. Ayaqqabıları, qumlu ayaqqabıları zaten təmizləyərəm. Yağış batırdı dünənləri. İstərsiniz mağazaya zaten düşdük bir neçə dəfə. Belə gedim mən də işlərimi görüm. Xalaları, bu qız durdu yuxudan. Bu qız da oyandı yuxudan. Dur da, dur biz də işimizi görək də. Nə toz-soran qoşa bilirəm ki, buna səs olmasın. Bizim otaqda da robot toz-soranda, istərsən suyunu götürəndə, paspasını qurudanda səs eləyir də, belə gür səsi çıxır. Ona görə bir də qoşmadım. Özüm dobru toz-soranı işlədə bilmədim. Dedim birdən oyanar gördüm, elə şirin-şirin yatır təzədən bu qız. Şirin-şirin yatır təzədən bu qız. Ayaqlarına vururam. Baxır ki, ciddiyəm, ya zarafat eləyirəm bununla. Nədir aşkım? Nə qaranlıq düşürsən ha qızım burada üzün gözün. Tünd düşür. İnci qızlar həyatda açıq rəngdədir də. Ancaq burada tünd düşür. Aa, necə tünd düşürsən ha qızım sən? Qara buğdaya düşür. Nədir qızım, bal qızım? Pampas çıxadaq, dedək yuyunaq, elə üzümüzü yuyaq, bir özümüzə gələk. Hə qızım, gələk özümüzə nazım. Qaqalar hardadır İnci? Öməri çağır, Camalı çağır. Aa qaqalarım hardasız dinən? Mən oyanan kimi cumurduz üstümə, mən oynatdınız, sevirdiniz, öpürdünüz. Hana qaqalarım? Ana qaqalarım hardadır?
Bal qızdı, bal qız. Bal qız. Pampas çıxardım. Pampas çıxardım qızım. Çıxardıq bir dənə pampers. Xəmrim də qəşəng. Oy sağlam o. Gətir bir dənə də. Həmişə cüt gətirir. Gətir. Sənə qurban olum mən. Xəmrim də qəşəng acıyıb. Saat da neçədir? 1-ə işləyir 20 dəqiqə. Ömər 1-də çıxmalıdır. Camal da yəqin elə çıxarlar, bilmirəm. Görək. Nədir? Nədir gözəl gözdüm? O gözlərinə qurban olum. O gözəl gözünə qurban olum. Saçları da yavaş-yavaş gəlir qızlar, baxın. Gəlir, ancaq ki, bura yanları yox. Yanları keçaldı. Bir tərəfi başı keçaldı. Hə, qıza? Hə? Hə, yox olar deyəm. Ayaqlarım bu idədir. Pəncərələri zadaşmışam, ev havalansın. Heç günəş də çıxmayıb, havada tutğundur. İncinin qəşəng pampesini də dəyişdi anası. Yuyundurdu. Qəşəng təmiz paltarları da giyindik. Olduq təmiz qız. Elə ana. Elə qızım. Bu dəsti qızlar mama ilə Sədərəkdən alış-verişdən də almışdıq. İncanadan olmamış. Yəni körpə paltardır da əslində. Amma inciyə elə indi belə tam gəlir. Düzdür, koftası ilə biraz belə balaca kimi olur. Bunu belə dartıb bağladım. Ancaq şalvarı boydan balaca olduğu üçün qızım, şalvarı indi yaxşı olur. Kamerada qızım böyük düşür, amma elə də böyük deyil. Hal-hazırda qızlar çəkisi 5 kilo 700 belə olar. İndi çəkiləcəm görün nə qədərdir. Boyu da axırıncı 60 idi. İndi ondan çoxalmış olardı. 62-63-də belə boyu olar yəqin ki. 5-ci ayın ortasındayıq. Sizlər də yazarsınız. Görək körpə uşaqları olanlar. Sizinkilər neçə kilodur? Boyları nə qədərdir? Mənim qızım balacadır. İndi 5-ci ayda olsa da əslində elə bir 4-cü ayda olmalıdır. Bir ay tez olduğu üçün. 44 boyuydu, 2 kilo da çəkisi idi də incinin. İndi də elə bir 62-63 olar olmaz. Boyu çəkisi də 5 kilo 700 olar, 600-700 belə civarda olar. Ondan artıq inanmıram olsun. Çəkilər indi. Yaxşı. Səni qurban olum mən. Səni İran olum mən. Gedim mən də yerimizi yığın. İnci orada yatır deyə yığa bilməmişdim. Bunu da qoyun bura hər ehtimala qarşı. Səni də qoyun belə ki, yıxılmayasın. Hə, nədir? Nədir? Sən indi durmamısan. Yenə əsniyir İnci. Mızıldadı, götürdüm qucağıma. Bunu qaldırdım qızlar, qoydum. Belə balacadır, ancaq ağırdır da. Tər qoydum, həmişə uşaqlarla qaldırırdım. Tər qoydum ora, çünki istədim onu da altın təmizləsin də. Belə otaq səliqəlidir, ancaq yer həm pisoslanmalıdır, həm də silinməlidir. Toz-soranı qoşum, burada işini görsün. Mən də keçim kuxnaya. Burada da təmizlənən şeyləri təmizlədim. Bunlar sitka ketlərdir də. Bunları da götürəcəm. Kluka qoyun, bunları da götürüm. Sadəcə sildim, dedim biraz yaxşı qurusun, nəm-nəm götürüb qoymayayım da. Burada da qızlar, dedim gətirim xəmirimi, kündəliyəm. Belə mən kündədə də acıdıram, onda qəşəng olur da. Bir də ki, mən xəmiri biraz sulu eləyirəm də, yəni ki, quru xəmir yoğurmuram da, yəni boş yoğururam, olduqca boş yoğururam. Onda piraşki qəşəng çıxır. Həm kündədə də indi bunu qəşəng acıdacam. Bir də ki, içində qoyub, kündədə acıdandan sonra içiliyi qoyub, ondan sonra biraz da acıdacam. Onda lap qəşəng olur. Belə, saat 1-in yarısıdır. Mən bunu qəşəng biraz da acısın. Sonra uşaqlar çıxıram deyəndə içiliyi qoyaram. Onda da onlar gəlinəcəndə acıyar, isti-isti hazırlayaram. İndi İnci xanımı qoyaq kalaskasına, görək dayanacaq.
İnci deyir ki, ancaq məndən danış, ancaq məni oynat. Əllərimi hərəkət edirəm, mənə qalıb əlimdə. Elə qıcı, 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 qıcı. Söhbət eləyir, ana da iş görüm də. Sən mənə bax, mən işimi görüm. Yaxşı? Deyir, üzümü çevirmə, bütün fikrim məndə olsun. Hə? Kız. Nədir? Sən yenə yuxun gəlir, yuxucul qız. Yuxucul qız. Telefonu heç tripoda yerləşdirmədim. Dedim elə. Söhbət eləyə. Pirajkin də xəmirini kündələyək. Bu taxtanı da belə yağlayacağım. Mənim bal qızım, mənim nəşli qızım, mənim şeker qızım. Havasını da çıxardaq. Xəmirimizin, incinin də bütün diqqəti məndədir. İnci. Bütün diqqəti məndədir. Əlimizi də biraz yağlayaq. Çünki bu boş xəmir olduğu üçün qızlar. Yəni istər-istəməz təbii ki, ələ yapışır. Çünki olduqca yumuşaqdır. Bunları belə qoyacağım. Özüm çox az hazırlayıram qızlar. Çünki uşaqlar isti-isti yeyirlər. Bizdə sonra yemirlər də, istəmirlər. Bir qalan pirajkini yesə Ömər yeyir, der ki, mən yeyirəm. Soyuq istəmirlər. Yeyərlər, sonra da yəni isti-isti eləsən, yeyərlər. Ancaq indi elə də olmur axı ki, elə xəmir orada qalsın, hər istədikcə tez bişirəsən, verəsən. İnci, elə şey olmur da, neyniyək? Bunda gerək qalaq qazın qırağında. Xəmir də acıya qalsın orada. Mənim uşaqlarım elədi. Şirniyyat da isti-isti sevirlər. Soram istəmirlər. Başım niyə qarışdı İnci? Başı qarışdı İncinin əlini yeməyə. İnci? İncinin başı qarışıb əl yeməyə. Vay, mən də lopaz öyrənmişəm. Bəs eləyər, onsuz da ki. Axşamı da tulub eləyəcəm. Hiç bilmirəm, adi düyüsüzüm, dəmə qoyum. Qazmaq da edilmi, etməyim mi? Baxarım da. İçidən çıxacaq qızlar, eləyim. Kündələdim qızlar, saydım 18 dənədir, yetərlidir, yaxşıdır. Bu qədər çıxıb, bəsdir. Uşaqla deyil, ancaq bunu eləyərəm. İncim indi qucağa. İndi bunun üzərinə plyonka ilə örtüm, qalsın hələ ki. Ay İnci, neyin sən? Təpikləyir, telefonu tərpədir. Qalsın inşallah, pişirim. Hazır olanda da unutmasam, çəkərəm. Ömər üçün hazırladım qızlar. Ömər tez gəldi, 6 dərsdən gəldi. Camal elə gəlməyib, onun 7 dərsi var. Belə Ömər üçün hazırladım. Dedim ki, istəyirsən çox acmamısansa gözlə Camalı bir yerdə hazırlayım. Dedi, yox, mənim üçün hazırla. Pirajkinin adını eşidən kimi böyle ona hazırladım. İndi digərlərini də içiliyini doldurub hazır qoyacağım. Camal da birazdan gələr. Belə Nuşcanla yesin balam da. Sizlər də göz haqqınıza halal edin. Qoy birini belə açım içərsin. Ömər, bir dənə gəl. Dedim qızlar, birinin belə içini açım, sizə göstərim. Çıltını. Eşidirsiniz, mən içlik çox qoymuram. Bizdə uşaqlar içliyi çox sevmirlər də. Amma o qədər gözəldir ki, belə alınma pirajkilər kimidir. Çok güzel.
Çəkə bilmirəm özümə. Amma çox qəşəngdir də. İçi zadı bilmirəm. Belə hazırlayın, məmnun qalacaqsınız. Biraz yumşaq eləyin, sulu kimi eləyin xəmiri. Sonra acısını, qəşəng kündədə də acıdın, içini də qoyub acıdın. Çox qəşəng olur. Bacınız qızları yenə iş başındadır. Qalan pirəşkiləri də belə hazırladım. Camal da gəldi. Biz də oturaq, ana bala Camalla yeyək. Çay da qaynatdım. Bir dənə qəşəng çay da töküm. Hazır İnci yatır. Biz də qəşəng rahatlıqla yeyək. İnşallah yeyək, içək, buraları yığışdıraq. Sonra da keçərəm axşam yeməyimizə. Düzdərə tezdir. Saat 3-ün yarısı olur. Bayaqdan da qızlar nə qədər iş görürəm. Ancaq çəkiliş etməmişəm. İndi də gətirdim, aşımı süzdüm, dəmə qoyurdum. Dedim qoy biraz çəkiliş edim. Toyuq qızardacağım qıraqda. Qızlar elə adi düyünü süzdüm. Burada da qazmaq hazırladım. Bizimkilər qazmağı çox sevirlər. Qazmaqsız istəmirlər. Ona görə qazmaq da hazırladım. Evdə qatığım yox idi. Smetanla, daha doğrusu mayonezlə hazırladım qazmağı. Fikrim İncədədir. İstəyirəm ki, oyanmasın. Burada kolyaskada yatır. Bir tərəfdən də biraz Ömər'in dərsləri var idi. Onun çantasını topladıq. Dedim sən dərslərinlə məşğul ol. Belə məktəb haqqında danışdıq, müəllimlər haqqında. Bilirsiniz 5-ci sinifdir. Təəssüratlarını bölüşdü Ömər. İnci də yuxudan oyandı. Yedirtdim, içirtdim. İnci ilə oyna. Nə bilim, bilirsiniz də evin işi bitməz. Saat daha hazırda 6-nın yarısıdır. Aşımı qəşəng dəmə qoyum. Aşımı qəşəng 2 saat dəmdə qalsa yetərlidir. Sonra da toyuğumu isti-isti qızardaram. Yiyənə yaxın. Toyuq tez qızaran bir şeydir də. Belə canlar. Çıxdım qızlar balkona. Dedim turşuya baxım. İnci mızılladı. Çıxdı qucağıma. Baxım görüm turşu nə haldadır. Elə səhərdən ağzını bağlamışam, qoymuşam. Açan yer olmalıdır, qoyacağım. Qəşəng belə çöküb qızlar kərəm. Su da üzə çıxıb belə. Ancaq çuğunduru azdır bunun. İnşallah da gecdə bu günləri, sabahları düşərəm. Bugün heç həyətə düşməmişəm. Elə mətbəxdən də çıxmamışam ki, bugün elə ancaq mətbəxdə olmuşam. Sabahları alaram, 1-3 dənə belə 2-3 dənə alaram, doğrayıb ataram içərisinə ki, rəngi belə qıpqırmızı olsun. Çünki bununla rəngi çıxmayacaq. Həm də ki, heç yaxşı deyildi. İkisinin rəngi belə yaxşı idi, ikisi yox. Belə indi qapağını örtüm qalsın. İnşallah hazır olanda bir 4 günə, 5 günə tam belə qəşəng yeyilməli olar. Onda da göstərərəm, bu bizə bir xeylan bəsdir. Belə. Ay İncim, nədir? Toyuğum qızlar burada pişir. Biraz pişsin. Sonra bol noxud qoyacağım, qızarsın qəşəng. Aşım da burada. Dəm alır. İnci qucumdadır deyə düzgün çəkə bilmirəm. Belə. Turşu da çıxartdım, yağ da əritdim aşın üzəri üçün. Belə. Ay İnci necə olacaq? Mən səninlə qucuda necə yiyəcəm? Ay İnci. Hər axşam İnci mənim qucağımda mən yemək yeyirəm. Hər axşam bax belə eləyir İnci. Hə. Değil.